Azərbaycan təbii ki, Avropanın yanında olmalıdır, sözsüz ki, amma Azərbaycan iqtidarından bunu gözləmək əbəsdir. Yəni İlham Əliyevdən Avropanın yanında olmasını təbii ki, biz gözləyə bilmərik. Çünki İlham Əliyev yaxud Azərbaycan iqtidarını Rusiya ilə bağlayan çox önəmli bağlar var. Belə ki, bizim iqtidar, yəni bizim hakim elita keçmiş Sovet o elitasından çıxan adamlardır. Və təbii ki, Azərbaycanda avtoritar rejim olduğuna görə, yəni Rusiya qarşı da çıxa bilmirlər və yaxud deyəlim ki, tam da Avro-Atlantik inteqrasiya yolunu da seçə bilmirlər. Bu məsələnin daha çox o subyektiv tərəfidir, amma məsələnin obyektiv tərəfi də ondan ibarətdir ki, yəni indi elə bir vəziyyət yaranıb ki, həm dünyada geopolitik olaraq yəni ABŞ-la Rusiyanın yaxud Qərb-lə Rusiyanın qarşı durması. Həmçində regionda elə bir vəziyyətdir ki, Putin Rusiya özünü çox aqressiv aparır və belə olan təqdirdə də təbii ki, situasiya, yəni obyektiv olaraq, yəni elə şərtlər Azərbaycan qarşısında elə şərtlər qoyur ki, bu mərhələdə Azərbaycan çox məsələlərə həssas yanaşmalıdır. Yüz ölçüb bir biçməlidir hər məsələni. Ona görə mən düşünürəm ki, həm birinci o subyektiv tərəfini nəzərə alaraq, həm də ikinci məsələ obyektiv tərəfini nəzərə alaraq Azərbaycan iqtidarından Avropaya bir yaxınlığı mən gözləmirəm. Amma bunun yanında onu da qeyd etməliyəm ki, Azərbaycan iqtidarı hər zaman çalışıb ki, ölkənin resurslarını məhz qərbə çıxartsın, qərb bazarına çıxartsın, yəni dünyaya çıxartsın. Yalnız belə olan təqdirdə biz öz resurslarımızı daha bahalıya və daha təhlükəsiz şəkildə realize edə bilərik və yaxud sata bilərik. Və Azərbaycan iqtidarı bunu ta əvvəldən bilirdi, indi də bilir. Ona görə elə öz maraqlarına uyğun olaraq da təbii ki, həm Bakı-Tiflis-Ceyhan xəttini, həm TAP-TANAP, Cənub Qaz Dəhlizi bütün bu proyektlərə öz imzasını atıbdır. Çünki təbii ki, hakimiyyətin maliyyə resurslarına ciddi şəkildə ehtiyacı var. Ona görə bu proyektlərə bir də altını çizərək qeyd edim, imza atıblar və düşünürəm ki, elə TAP-TANAP layihəsi çərçivəsində də Azərbaycan yəni Avropaya yəni qaz nəql edəcək sözsüz ki, amma bildiyiniz kimi TAP-TANAP layihəsində yəni onun rezervləri də çox deyil. Yəni ümumən Azərbaycan qarşı rezervləri çox deyil və Avropa deyəlim ki, sabah Rusiya qazından imtina etsə və yaxud hansısa bir şəkildə Rusiya qazını ala bilməsə, Azərbaycan yəni bu problemi həll edə bilməyəcək yalnız öz rezervləri ilə. Çünki TAP-TANAP-ın yəni bir qismi Türkiyəyə gedir, bir qismi də Avropa bazarlarına gedir. Ona görə yəni təbii ki, Azərbaycan üçün dəyişən bir şey olmayacaq. Yeganə burada Türkmənistan haqqında danışmaq olar ki, məsələn, Türkmənistan da bildiyiniz kimi Azərbaycanla bir müqavilə imzaladı, o cümlədən də İranla. Yəni onlar İrana qaz satacaqlar. İrandakı Azərbaycana, demək, Azərbaycanın cənub rayonlarına o qazı ötürəcək. Amma o da böyük bir miqdar deyil. Yəni Avropanın problemlərini də həll etməyəcək. Yalnız Azərbaycan öz demək olar ki, problemini daha çox bundan həll edir. Amma perspektivdə təbii ki, Trans-Xəzər qaz layihəsi var. Dəfələrlə bu danışılıb, dəfələrlə deyilib ki, məsələn, Rusiya hər şey edəcək ki, bu layihə mümkün olmasın. Yəni Xəzər dənizinin altı ilə dənizinin dibi ilə çəkiləcək boru xəttindən söhbət gedir. Və açığını deyim, mən də Rusiyanın bu proyektə imkan verməsinə çox skeptik baxıram. Düşünürəm ki, bu mümkün olmayacaq və təbii ki, İran da hər şey edəcək ki, bu mümkün olmasın. Çünki İran özü də Xəzər deməli sahilində yerləşən ölkədir. Amma indi Xəzər dənizi statusu ilə bağlı da İran bildiyiniz kimi həmin o sənədə imzasını atmayıb. Ona görə biraz onun müdaxilə etməsi məhdud olsa da, amma yenə də ki, Rusiyanın yanında yer alacaq böyük ehtimal. Amma İranı da bu prosesə qoşsalar və deyəlim ki, Türkmənistan İran üzərindən Azərbaycana qaz irəlidə deməli ixrac edə bilər və
bu qazı da biz Avropaya çıxarda bilərik, yəni Azərbaycan üzərindən gedə bilər. Yəni Türkmənistan'a da bu prosesə qoşmaq lazımdır. Aydındır ki, Avropa buna çalışacaq. Əgər Türkmənistanı və İranı da bu projeyə qoşa bilsələr, onda yəni hesab edirəm ki, Azərbaycan üçün də yaxşıdır. Avropa da buradan qazanacaq sözsüz ki. Və Rusiya da tam o istədiyinə nail olmayacaq bu bölgədə. Həm də ki, Avropa, belə deyək də, Avropa Rusiyadan öz asılılığını bir az da olsa azaltmış olacaq. Amma təbii ki, buna zaman lazımdır. Yəni söhbət əgər Ukrayna ətrafı proseslərdən gedirsə indiki, yəni bunu çox yaxın zamanda bu projeni həyata keçirmək olmayacaq. Çünki Ukrayna krizisi bugün yaranıb. Yəni bunu daha əvvəlcədən etmək lazım idi. Neyse, demək istədiyim, yəni sonuç olaraq sizin sualınıza cavab olaraq, yəni Azərbaycanın onsuz da yəni böyük miqdarda Avropaya verəcəyi qaz yoxdur. Və onsuz da dünən də Avropaya Tap-Tanap layihəsi çərçivəsində qaz satmağa razı olmuşdu və bu projeyi də bildiyiniz kimi Azərbaycan maliyyələşdirib. Ona görə fikirləşirəm ki, bu belə deyək də Rusiya Qərb yaxud Rusiya Avropa münasibətlərində qaz probleminə Azərbaycanın ciddi bir töhfəsini mən gözləmirəm açıq. Başqa dəstək belə olar ki, Azərbaycan açıq şəkildə Ukraynanın ərazi bütövlüyünü, Krımın Ukraynanın ərazisi olduğunu qeyd eləyə bilər, belə bəyanatlar verə bilər. Amma bildiyiniz kimi bu yaxınlarda İlham Əliyev elə Ukraynadaydı, bir iki həftə səhv etmirəmsə əvvəl və orada bir memorandum imzalandı. Həmin memorandumda Ukraynanın ərazi bütövlüyünün tanınmasını, Ukrayna müstəqilliyinin tanınmasını bir daha qeyd olundu orada. Amma deyəlim ki, bunu daha açıq şəkildə Azərbaycan deyə bilər. Amma gəlin açıq danışaq, Azərbaycan bu proseslərdə yəni söz sahibi deyil və ciddi şəkildə bunlara müdaxilə edə bilməz və Ukraynaya və yaxud Qərbə hər hansı bir bu məsələdə dəstək verə bilməz. Yeganə Azərbaycan nə etməlidir? Yəni söhbət iqtidardan getmir, çünki iqtidardan açığı mən bir şey gözləmirəm, amma mənim gözləntim ondandır ki, Azərbaycan cəmiyyəti, Azərbaycan vətəndaşları bu prosesə baxıb, yəni Ukrayna ilə Rusiya arasında olan bu münaqişəyə baxıb bir dərs çıxartmalıyıq hər birimiz. Və dərs də mənə elə gəlir ki, ondan ibarətdir ki, biz sadəcə ərazi, yalnız ərazi bütövlüyümüz deyil, sadəcə hansısa bir torpaq deyəlim ki, bir torpaq hissəsi deyil. Biz ilk o cümlədən də və yaxud ilk növbədə müstəqilliyimizi düşünməliyik və Rusiya ilə münasibətlərimizi elə qurmalıyıq ki, təbii ki, Rusiyanın heç kəs istəməz ki, problemimiz olsun. Yəni biz də istəmirik ki, problemimiz olsun. Amma Rusiya açıq şəkildə deyilməlidir ki, əgər sən ABŞ-dan, Qərbdən öz təhlükəsizliyi üçün bir garantiyalar və bu garantiyaları yazılı şəkildə istəyirsənsə, sən bunu üçüncü ölkələrlə, yəni Qərblə yox, elə sənin sərhədində olan qonşuluqda olan ölkələrlə danışmalısan, elə o cümlədən də Azərbaycanla danışmalısan. Yəni Rusiya qəbul etməlidir ki, Dağlıq Qarabağ Azərbaycanın ərazisidir və Dağlıq Qarabağdan öz sülhməramlı kontingentini çıxartmalıdır və Azərbaycanın müstəqilliyini, onun ərazi bütövlüyünü Dağlıq Qarabağ daxil olaraq bir daha bunu qəbul etməlidir. Bunu tanıdığını bir daha qəbul etməlidir, elan etməlidir və bununla bağlı da bir deyəlim ki, Azərbaycanla Rusiya arasında bir müqavilə imzalana bilər və sülhməramlı kontingent də Qarabağdan çıxa bilər və Qarabağda tam olaraq, yəni Dağlıq Qarabağ Azərbaycana tam reinteqrasiya olunur. Və Azərbaycan da təbii ki, belə olan təqdirdə öz üzərindən müəyyən öhdəlik götürə bilər ki, o öz ərazisində heç bir ölkənin, üçüncü ölkələrin hərbi bazalarını yerləşdirməz, heç bir hərbi baza, heç bir hərbi blokun üzvü olmaz. Amma Rusiya bunu qəbul etmirsə, indi mən bilmirəm İlham Əliyev iqtidarı bunlarla bağlı Rusiya ilə bir danışıqlar aparır mı? Bu danışıqlar hansı şəkildədir? Mənim müəyyən suallarım var bunlarla bağlı sözsüz ki və düşünürəm ki, böyük ehtimal mən dediyim şəkildə bu danışıqlar aparılmır.
Belə bir danışıq yoxdursa və Rusiya bunu qəbul etmirsə və Rusiya bizə təminat vermirsə bizim ərazi bütövlüyümüzə, müstəqilliyimizə, o cümlədən də Dağlı Qarabağdan da çıxmaq istəmirsə, yəni 5 ili filanı gözləməyə ehtiyac yoxdur. Mən hesab edirəm ki, yəni həmən danışıb, həmən çıxmalıdır. Yəni belə bir təminatlar verə bilmirsə bizə, onda Azərbaycanın da Qərb blokuna inteqrasiya etmək, irəli NATO ilə daha geniş deməli əməkdaşlığa start vermək və irəlidə hətta zaman yetişdiyi təqdirdə hətta NATO-nun üzlüyü üçün də müraciət etmək. Amma bunların hamısından əvvəl də sözsüz ki, Azərbaycan Avropa Birliyi ilə daha yaxın deməli əlaqələrini bir daha bərpa etməlidir. Avropa Birliyi ilə hətta assosiativ sazişi imzalamağa hazır olmalıdır. Və bundan da əvvəl təbii ki, Türkiyə ilə daha sıx və daha dərin inteqrasiya və ilk növbədə hərbi əməkdaşlıq əməkdaşlığa start verməlidir. Belə ki, məsələn, indi hal-hazırda görürsünüz də Donbas bölgəsində baş verənlərə. Yəni Rusiya elə bir situasiya yəni yetişdirə bilər ki, yəni həm LNR, həm DLNR-a deməli dəstək verə bilər. Yəni o dəstəyi verir sözsüz ki, o işğal olunmuş bir ərazidir faktiki olaraq, amma daha çox dəstək verə bilər ki, onlar öz o inzibati Ukrayna daxilində inzibati əraziləri nədirsə, onların hamısını belə deyə işğal etmək üçün onlara yardım edə bilər. Yəni bu prosesə başlaya bilər və ola elə bir vəziyyət gələ bilər ki, Rusiya həm Donetsk Xalq Respublikasını dırnaqarası, həm də dırnaqarası Lugansk Xalq Respublikalarını tanıya bilər və hal-hazırda məhz Ukraynanın mərkəzi hakimiyyətinin nəzarəti altında olan o bölgəni də tanıya bilər və Ukrayna açıq şəkildə ultimatum verə bilərlər ki, biz həm bu iki ölkəni tanıyırıq, bu ərazidə tanıyırıq və siz bu ərazidən çıxmalısınız. Və Ukrayna ya çıxma məcburiyyətində qalacaq, bu ultimatumu qəbul edəcək, ya da ki, Rusiya ilə müharibəyə başlayacaq. Amma deyəlim ki, mən eyni situasiyanı proyektləşdirirəm Azərbaycanla, yəni ki Dağlı Qarabağla. Yəni sabah eyni bir situasiya yarana bilər. Sabah eyni şəkildə bizə deyə bilərlər ki, biz məsələn Dağlı Qarabağ Azərbaycan ərazisi deyil, Dağlı Qarabağ hələ statusu yoxdur və yaxud hətta Dağlı Qarabağ deyəlim ki, müstəqilini belə tanımaq istəyər və deyə bilər ki, Şuşa da, Hadrut da Dağlı Qarabağa aiddir və siz də oradan çıxmalısınız. Yəni mən demirəm sabah mütləq bu olacaq, amma Ukraynaya baxaraq mən görürəm ki, belə bir situasiya bizdə də ola bilər. Ukraynadakı o problemə baxaraq deyə bilərik ki, bizdə də belə bir situasiya yarana bilər. Və belə olan təqdirdə Azərbaycan, bayaq dediyim kimi, Türkiyə ilə anlaşmalıdır və Türkiyənin hərbi bazalarını Azərbaycanda yerləşdirməlidir. Və sadəcə Azərbaycanda deyil, Dağlıq Qarabağın, yəni məhz demək, Şuşada, Hadrutda, Ağdamda, yəni məhz o bölgədə. Və ilk növbədə də Şuşa ilə Hadrutda. Bu ona görə lazımdır ki, sabah Şuşanı və Hadrutu yenidən ultimatumla bizim əlimizdən almaq istəyər, bilərlər. Yəni bunu etmək istəyərlər. Ona görə biz bütün bunlara hamısına hazır olmalıyıq. 44 günlük müharibədən sonra Ermənistan artıq Qarabağ məsələsində, Qarabağ mövzusunda söz sahibi deyil. Və bugün biz hətta Ermənistana desək ki, Dağlı Qarabağı bizə qaytarın, Ermənilər açıq deyə bilərlər ki və düz də deyərlər ki, Dağlı Qarabağ bizdə deyil. Dağlı Qarabağ Rusiyanın əlindədir. Ora Rusiya nəzarət edir. Gedin Rusiyadan alın. Çünki həqiqətən də vəziyyət bundan ibarətdir. Dağlı Qarabağ Ermənilərin nəzarəti altında deyil faktiki olaraq. Hə, indi orada Ermənistanın kiçik bir deyəlim ki, hərbi kontingenti var. Orada yerləşib, amma bu o qədər də önəmli bir faktor. Azərbaycan istəsə, inandırım sizi bir neçə gün ərzində onları təmizləyə bilər. Orada əsas faktor Rusiya faktorudur və İlham Əliyevin 2020-ci il 10 noyabrda imzaladığı sənəddir. Həmin o imza İlham Əliyevin həmin sənəddə olan imzasının imza atdığı sənəddə
göre Rusya'nın hərbi kontingenti bugün Azerbaycan arasındadır, yani Dağlıq Qarabağdadır. Ona göre mən fikirləşirəm ki, tam əksinə, Türkiye bizim əsas müttəfiqimizdir ve bizim əsas müttəfiqimiz bu bölgede ne kadar güclü olacaqsa, bu o kadar da bizim maraqlarımıza uyğundur. Ve Türkiye eğer Ermənistanla daha sıx münasibetlerde olacaqsa ve Ermənistana gediş, gəliş, alış-veriş ne kadar çok olacaqsa, o kadar da Ermənistan Türkiye'den asılı olacaq. O kadar da Türkiye'nin Ermənistana təsir gösterme imkanları olacak. Bu ne demektir? Bu demektir ki, Rusya'nın Ermənistandan çıxarılma prosesi başlayacak. Ve ben düşünürüm ki, hem ABŞ, hem Avropa Birliği ülkeleri, indi bəzilərini çıxmaq şərtiyle, ümumən götürəndə Avropa Birliği, ümumən götürəndə Qərb bu prosesdə maraqlıdır. Çünki Türkiyədə Qərbin bir hissəsidir müəyyən mənada. Çünki NATO'nun üzvüdür, hətta nəinki üzvüdür, ABŞ'dan sonra ikinci deməli, böyük NATO'nun ordusu məhz Türkiyənin ordusudur. Ona görə Qərb də və ilk növbədə ABŞ da Türkiyənin bu bölgədə nüfuz sahibi olması, Ermənistanda daha güclü olması ve Rusya'nın Ermənistandan çıxarılmasında olduqca maraqlıdır. Ve bu, həmçinin de bizim marağımızdadır. Çünkü eğer Rusya Ermənistandan sıxışdırılıb çıxarılsa, yani hal-hazırda onun Gürcüstana bir təsir imkanları olduqca məhduddur ve sabah eyni şekilde Ermənistanına da onun müdaxilə etmək imkanları məhdud olacaqsa, bu o deməkdir ki, Cənubi Qafqaz bölgəsindən Rusya yavaş yavaş çıxarılmağa başlayacak. Ve artık yeganə Azərbaycan olacak ki, onun Azərbaycana təsir imkanları Dağlıq Qarabağda yerleştirilmeye göre daha çok olacak, nəinki diğer ölkələrə. Yani ben sözümü ona getirirəm ki, bu bizim tam marağımızdadır. Ve biz Qarabağ mövzusunu artık ermənilərlə değil, bunu Azərbaycanda herkes başa düşməlidir ki, artık problem ermənilərlə değil, bizim problemimiz artık Rusya ilə aldı. Biz Dağlıq Qarabağ məsələsini ermənilərlə deyil, bundan sonra Rusya ilə aparmaq məcburiyyətində qalacaq. Məsələ budur. Hə, Rusya onu elə göstərə bilər ki, mediada, nə bilim, məsələn, deyəm ki, Zaxarova çıxıb deyə bilər, Lavrov çıxıb deyə bilər ki, bu məsələ Ermənistanla Azərbaycan arasında olan məsələdir. Çünki özlərini kölgədə göstərməyə çalışacaqlar. Güya onların belə deyək də, bu məsələyə dəxli yoxdur. Onlar sülh istəyirlər, onlar mediatorlar bu məsələdə. Sanki onlar faktiki olarak söz sahibi değilmişler. Yani bu cür özlerini apara bilərlər sözsüz, ama biz buna aldanmamalıyız. Yani biz o hakimiyyət nümayəndələrinin müəyyən anti-erməni ritorikası var. Yani o müharibəyə qədər o anti-erməni ritorikasını hardasa mən başa düşürdüm. Yani bu doğruydu. Ama 44 günlük müharibədən sonra və Rus hərbi kontingentinin Dağlıq Qarabağda yerləşdirilməsindən sonra artık bu anti-erməni təbliğatının heç bir mənası yoxdur. Bu sadece manipulyasiyadır. Yəni düşünün ki, Fransanın prezidentliyə namizədlərindən biri, Pekresi'de, səhv etmirəmsə familiyası, Dağlıq Qarabağa gəlmişdi, Xankəndiyə gəlmişdi və onu ora ermənilər yox, onu ora ruslar bırakmışdılar. Çünki qərarı orada ruslar verir. Və yeri gəlmiş ki, bayağı yadınıza salmaq istəyirəm, bir həftə bundan əvvəl, səhv etmirəmsə, Zaxarovanın bu məsələ ilə bağlı bir açıqlaması var idi ki, Dağlıq Qarabağ ərazisində və Laçın koridorunda ilk növbədə söz sahibi məhz Rusiyanın sühməramlı kontingentidir. Və onlar qərar verirlər, kimlər Dağlıq Qarabağa və yaxud Xan kəndinə gələ bilər və yaxud kimlər gələ bilməz. Açıq şəkildə bunu elan etdilər bir həftə bundan əvvəl. Ondan da əvvəl Lavrov mətbuat konferansında açıq şəkildə dedi ki, Azərbaycanla Ermənistan arasında olan demarkasiya və delimitasiya məsələsinin Dağlıq Qarabağa aidiyyatı yoxdur. Yəni bunu deməklə nə demək istəyirdi Lavrov? Açıq şəkildə ifadə edib ki, Dağlıq Qarabağın artıq nə Ermənistana, nə Azərbaycana heç bir dəxli yoxdur.
Bu tamamıyla başka bir mevzudur. Onu açık şekilde onlar özleri de dediler. Ona göre ben hesap edirəm ki, Türkiye ne kadar çok Ermənistanda güclü olacaksa, ne kadar çok Ermənistanı öz təsiri altına alacaksa, o kadar da bizim maraqlarımıza uyğundur. O kadar da Rusya bu bölgede daha da zayıflayacak. O kadar da yani Rusya'nın Dağlıq Qarabağ'dan çıkma ehtimalı daha da yüksek olacak.